shown in his paper. And design of training program. Bakıda Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla bağlı Dövlət Komissiyası və Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən itkin düşmüş şəxslər probleminin həlli, ailələrin həqiqəti bilmək hüququnun dəstəklənməsi mövzusunda beynəlxalq konfrans keçirilib. Konfransda Prezident İlham Əliyevin müraciəti oxunub və mövzuya aid qısa metrajlı film nümayiş etdirilib. He was not only my husband, but also my friend. His disappearance forced us to get separated after spending most of our life together, and it has been very difficult. Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi, Dövlət Komissiyasının sədri Əli Nağıyev ailələrin itkin düşmüş yaxınları barədə məlumat almaq hüququnun beynəlxalq səviyyədə dəstəklənməsinin vacibliyini vurğulayıb. O, hazırda 3979 nəfərin itkin düşmüş şəxs kimi qeydiyyata alındığını, işğaldan azad olunmuş ərazilərdə 18 kütləvi məzarlığın aşkarlandığını və 1-ci Qarabağ müharibəsində itkin düşmüş 155 nəfərin şəxsiyyətinin müəyyən edildiyini qeyd edib. Qazıntılar zamanı aşkarlanmış sümüklərin üzərində 200 İki və kəsici alətlərin yerləşdirilmiş xəsarətlər, güllə izləri, əsər çəkmələri və digər artifaktların aşkarlanması, o cümlədən antropoloji müayinələr bu şəxslərin 1-ci Qarabağ müharibəsində itkin düşmüş azərbaycanlılara aid olduğunu deməyə əsas verir. Hazırda aşkar edilmiş digər meyit qalıqlarının eyniləşdirilməsi istiqamətində Dövlət Komissiyası tərəfindən zəruri işlər davam etdirilir. Əli Nağıyev həmçinin itkin düşmüş şəxslər probleminin beynəlxalq təşkilatlarda ciddi düşündürməli olduğunu bildirib. Tədbir panel sessiyalarla davam edib. Ləman Salihova, Rafail Əliyev, APA TV.